Ukraynadakı Azərbaycan diasporunun rəhbərlərindən biri olan və kriminal dairələrdə Alek Bakins kimi tanınan Alek Krapivin Bakı şəhərində mütəşəkkil cinayətkarlığa qarşı mübarizə baş idarəsi tərəfindən həbs edilib. Daxili İşlər Nazirliyinin mətbuat xidməti məlumatı Azinformaza təsdiqləyib. Alek Bakinski törətdiyi cinayət əməlinə görə həbs edilib. Barəsində 3 aylıq həbs qəti imkan tədbiri seçilib. Polis əməkdaşları tərəfindən cinayət üzrə əməliyyat istintaq tədbirləri davam etdirilir deyə qeyd olunub.